Salam dostlar, hər birinizi salamlayıram. Bu günlərim karqomuz gəldi. Axırki qurduğumuz karqo gəldi. Kreatinimiz az qalmışdı. Kreatinimizdən yenidən qurdum və çox sağ olsunlar göndərdilər və ilk olaraq sizin yanınızda açılışını eləyirəm. Kreatin çox gözəl, yəni həqiqətən də maraqlı bir bağlama da göndəriblər. Belə bir şeydir. Zero. Zero ən yaxşısı. Çünki zero nəyə görə yaxşıdır? Ona görə deyim ki, bunda şəkər yoxdur. Şəkər olmayanda zero daha yaxşıdır. Yəni istəmirəm reklam olsun. Yəni reklam xarakterli deyil. Bu sadəcə kreatin həmişə zero ilə olmalıdır ki, şəkər olmasın tərkibində. Sizlər də məşq eləyirsinizsə, mütləq şəkildə kreatindən istifadə eləyin. Çox gözəl idman əlavəsidir həqiqətən də. Su çox için, yəni kreatin içirsinizsə su çox içməlisiniz. Ən azından 3 litr, 3 litr yarım içməlisiniz və əlavə olaraq da vitaminlər də qəbul eləməlisiniz. Yəni vitaminlərdən ən çox maqneziumu mütləq şəkildə qəbul eləməlisiniz. Yəni bu mütləqdir. Təşəkkür edirəm. Çox sağ olun izlədiyiniz üçün.